Mərkəzi Bankın İdarə Heyətinin faiz dəhlizi ilə bağlı açıqladığı yeni qərarə əsasən uçot dərəcəsi 7,75%, faiz. faiz dəhlizinin aşağı həddi 4, yuxarı həddi isə 9,25% səviyyəsində dəyişməz saxlanılıb. Qərar onunla əsaslandırılır ki, pul siyasətində həsr olunan ötən toplantıdan bəri faktiki inflyasiya səviyyəsində əhəmiyyətli dəyişiklik olmuyor. Son aylarda dünya zəq qiymətlərində və təchizat logistika xərclərini xarakterizə edən göstəricilərdə baş verən azalmanın zamanı interual ilə təsirlərini də nəzərə almaqla ilin sonuna inflyasiyanın indiki səviyyədən aşağı olacağı proqnozu qüvvədə qalır. 2023-cü ilin isə inflyasiya proqnozu azaldılıb. Müəyyən amillərin inflyasiyaya azaldıcı təsiri davam edir. Profisitlili tədiyə balansı valyuta bazarında təklifin artmağa şərait yaradır. Mərkəzi Bankın valyuta bazarına müdaxiləsi isə alış yönlüdür. Bu dövrdə xarici sektor göstəriciləri əlverişli olaraq qalıb. Tədiyə balansı məlumatlarına görə, birinci yarımillikdə müntəxili məhsulun 27.6% səviyyəsində profisit qeydə alınıb. Əsas ixrac məhsullarının yüksək dünya qiymətləri, qeyri-neft ixrac potensialının reallaşması eləcə də ölkəyə daxil olan pul baradlarının artması iri həcmli cari hesabın formalaşmasına şərait yaradır. Qeyri-neft ixracı 7 ayda ötənli müvafiq dövrə nəzərən 24.2% artıb. Xarici ticarət balansının profiti 7 ayda ötən ilin eyni dövrü ilə müqayisədə 3 dəfə çoxalıb. Proqnozlara görə isə ilin yekunu ilə yanaşı 2023-cü ildə cari əməliyyatlar hesabı profitlı olacaq. Beynəlxalq təşkilatların proqnozlarına əsasən növbəti ildə də Azərbaycanın ixracının əsasını təşkil edən məhsulların dünya qiymətləri yüksək olaraq qalacaqdır. Beləliklə profitlı tədiyə balansı şəraitində ilin 8 ayında strateji valyuta ehtiyatları 5.1% və ya 2.7 milyard dollar artaraq 55.9 milyard Amerika Birləşmiş Ştatları dollarına yüksəlib İlin əvvəlindən bəri keçirilən valyuta əraclarının 77%-ndə təklif tələbi üstələyib. Dövlət neft fondunun satışları üzrə əhəmiyyətli qənaət var. Bu dövrdə iqtisadi fəaliyyət də artıb. Məcmu tələbin bütün komponentləri iqtisadi aktivliyin yüksək qalmasına şərait yaradır. Mərkəzi Bank tərəfindən aparılan real sektorun monitorinqin nəticələrinə görə avqustda əvvəlkiyə nəzərən biznes inam indeksi ticarətdə yüksəlmiş, qeyri neft sənayesi və xidmət sektorunda isə demək olar ki, sabit qalıb. İlin 8 ayında daxili məhsul real ifadədə 5.8%, o cümlədən qeyri neft sektoru üzrə 10.3% artıb. Eləcə də ötən ilin eyni dövrünə nəzərən pərakəndə ticarət dövriyyəsi 2.8%, qeyri neft investisiyalarının həcmi 22.5% yüksəlib. 8 ayda dövlət büdcəsi xərclərinin 16.2% artması həm istehlak, həm də investisiya tələbinə təsir göstərib. İşğaldan azad edilmiş ərazilərdə 20 miqyaslı bərpa işlərinin aparılması iqtisadi artımı dəstəkləməkdə davam edir. İlkin inflyasiya göstəricisi avqustda 14.2% təşkil edib. Ortəlik inflyasiya isə 13.2% olub. Baza inflyasiya illik 12.1% Orta illik 10.2% qeyd alınıb. Ümumi inflyasiya səviyyəsinin yüksəlməsinə ərzaq məhsullarının bahalaşması daha çox təsir göstərib. Aparılan təhlillər inflyasiyanın dinamikasını müəyyənləşdirən amillər arasında xarici mənşəli xərclər amillərinin üstün rola malik olduğunu göstərir. Əli Rızayev, Sədaqə Süleyman, İqtisadiyyat xəbərləri.